Salam. Bugünkü dərsimizdə Asus notebookunun təmiri olacaq. Belə ki, adaptorumuz qoşulu olduğu halda batareyanı doldurmur. İlk öncə adaptorumuzu yoxlayaq. Belə ki, testerimizdə 20 volt nizamlayırıq. Sabit cərəyan. Adaptorumuz 19 voltla işləyir. Qara başlığı kənara minus, daxili isə qırmızı olan isə plus. Adaptorumuz normaldır, işləyir. Yəni heç bir problem yoxdur, tam sabitdir. Diqqət yetirsinizsə burada adaptor qoşulu olduğu zaman buradakı ilk başdakı işıq yanılı olur. Daha doğrusu batareya işığı yanılı olur. Power düyməsinizi bastığımız zaman isə bu işıq aktiv olur. Belə. Daha sonra ikinci bir belə deyim testimiz batareyanı çıxardaraq yenidən adaptorumuzu qoşuruq. Batareyamızı kənara qoyaq. Yenidən qoşuruq və bunda heç bir işıq yoxdur. Belə ki, problem daxildədir, yəni ana platada. İlk öncə ana plata notebookumuzu sökərəm. Daha sonra isə ana platadakı olan problemi araşdıraq. Platamızı çıxartdıq. Belə deyim, mən incələdim. Burada platamızda burada arxada qarmaq var. Yəni əsas plus olandır. Yəni plataya əsas plus oradan paylanır. Minus bu korpusudur. Plus isə bu arxadakı qarmaqdır. Çünki radiatorumuzu açıram. Radiatorumuz da çıxartdı. İndi isə kameraya yaxınlaşdırım, tam göstərim sizə. Burada çat var. Yəni həmən gnezdoda, daha doğrusu yəni bir dəqiqə. Diqqətlə baxdığımız zaman, baxın, bu hissənin tam dibində çat var. Beləyim, Asus modellərinin ən pis xüsusiyyəti budur ki, konnektoru, yəni əsas giriş daxili adapter konnektorunu bu hissəsi çox keyfiyyətsiz azlar. Yəni istifadəçi adaptoru hər qoşanda bura tərpənir və tərpəndiyi zaman buradan çat əmələ gəlir. Və çat olandan sonra da qeyd edim ki, bunu qala ilə bərkitdiyimiz zaman yenidən qopur. Buna görə də mən bu hissəni, yəni bu simi çıxardacağım. Adi, normal sim ilə bura bərkitəcəm. Yəni, çünki bunu yenidən üstünə qalay vurduğum zaman yenə çatlama ehtimalı yüksəkdir. Belə, ilk öncə bunu çıxardaq. İlk öncə gördüyünüz kimi bu hissə çıxardacağım. Fluxumuzu sürdək.
Baxın, gördüyünüz kimi çatlayıb qırılıb. Yəni, bu da firmanın, belə deyim, tam keyfiyyətli istehsal etməməsindən irəli. Yəni, dizaynı daha fərqli də etmək mümkündür. Elə indi baxın, mən bu hissəyə buradan simcalayıb, bu simi deyək də, bu simi buradan bir ucu da baxın buraya payet edəcəm. Qeyd edim ki, bu hissəyə qalay tam tutmur deyə, üstü biraz sarıdır deyə, yəni qalayla tam yapışdırmaq olmur. Ona görə də mən biraz bişmiş kislata sürtəcəm. Daha sonra bu simi bura qələ ilə yapışdıracam. Belə mən biraz kislatayla ora sürtüm. Belə. İndi isə flux əlavə edim. Daha sonra biraz qalay. Daha sonra bura payet edək. Yapıştırdık. İndi isə platamızı yan yatıraq.
dəstimizi yapıştırdık. Qeyd edim ki, yəni bu hissədən buradan bir sim götürüb yenə qırıldı. Belə buradan baxın, şiş bir simlə buradan bura həyatımızı edirik. Belə indi isə yoxlayaq. Görək pitaniya gəlirmi? Ana platamızın konnektorunu, yəni power konnektorunu təmir etdik. İsə gəlin yoxlayaq görək problem varmı? Çünki power adaptörümüzü qoşuruq. Daha sonra testerimizlə yenidən 20 volta nizamlayırıq. Korpusa bir ayağında bölməyə, bəli, 18.94 gərginlik platamız da var. İndi isə power düyməsini basıram. Budur. İşıq yanır və ventilator fırlanır. İndi isə gəlin bunu birbaşa monitora görüntünü vermək üçün platamızı yerləşdirək notebook'umuzun daxilinə. Platamızı qoşduq. İndi isə adaptörümüzü qoşaq. Və budur. Birbaşa BIOS'a keçdi menü. Yəni harddisk qoşulmadığı üçün platamız işləyir. Qeyd edim ki, batareya taxdığımız zaman da artıq platamızda, daha doğrusu adaptör taxdığımız zaman batareya enerji dolacaq. Gəlin onu da yoxlayaq. İndi isə batareya ilə birlikdə yoxlayaq. Və budur, dəstlimizin başlığında qeyd etmişdim. Düymə yanır. Batareyamıza enerji gedir. Belə, dəstliyimiz bu qədər. İnşallah ki, işinizə yarayan bir dəstlik oldu. Fikirlərinizi kanalımın aşağıda şərh və videonun, daha doğrusu şərh bölməsində yaza bilərsiniz. Sağ olun, özünüzə yaxşı baxın.